Futbol üzrə ölkə çempionatının birinci divizyonunda mübarizə aparan Mingəçevir klubuna yeni baş məşqçi təyin olunub. Şəhruz Mustafayev növbəti ildə Nur şəhərinin təmsilçisini çalışdıracaq. O bu posta Azər Həşimovun istefasından sonra müvəqqəti çalışan Samir Məmmədov əvəzləyib. Mingəçevir kimi şəhərin klubuna baş məşqçi gəlmək, yəni bu mən elə başa düşürəm ki, bu məsuliyyətli bir işdir. Əsas planlarımdan biri bu komandanı düşdüyü bu vəziyyətdən çıxartmaqdır. Yəni, danışmaqdan çox iş görmək vaxtıdır bugün Mingəçevir futbol üçün. Nəinki mən, hər kəs əl-ələ verib bu komandanın bu düşdüyü vəziyyətdən layiq olmadığı bir, deyək ki, o turnir cədvəlində tutduğu mövqədən ən azı yüksəklərə qaldırmaqdır. Mustafayev komandanın hazırlıq planı və transfer siyasəti haqqında da məlumat verib. O, bir sıra futbolçularla yollarını ayıracağını vurğulayıb. Müəyyən futbolçular var ki, özləri getmək istəyir. Müəyyən futbolçular var ki, biz məcburi kimlərisə dəyişməliyik. Əgər bu komandada hansısa bir nəticə əldə eləmək istəyiriksə, üstəgəl gələninki sezonu da fikirləşirik ki, gələninki ən azı bacardığımız qədər, mümkün qədər bu iki çempionatı turnir cədvəlində mövqeyimizi düzəldək. Ondan sonra da gələninki planlarımız haqqında fikirləşək. Mustafayev saytımız vasitəsilə Mingəçevirli futbol azarkeşlərinə səslənib. Komandanın çətin durumdan azarkeşlərin dəstəyi ilə çıxacağını bildirib. Yəqin ki, görüşüm olacaq. Fan klubla, fan klubun idarə edən kimlərsə, məsələn, o uşaqlarla, tərəftarlarla, ümumiyyətlə, bu komanda belə bir vəziyyətdədir ki, bugün həm tərəftar, həm kimlər ki, bacarır bu kluba dəstək olmalıdır. Yəni, tək məşqçi heyəti klub rəhbərliyi deyil, bütün şəhər dəstək olmalıdır ki, bu vəziyyətdən çıxardaq bu komanda. Qeyd edək ki, Şəhruz Mustafayev Mingəçevirlidir və Mingəçevir məktəbinin yetirməsidir. O, vaxtı ilə Kürnurda çıxış edib. Eyni zamanda Şəmkir, Kəpəz, MKT Araz, Qəbələ kimi klublarda forma yenib. Mustafayev Mingəçevirdə fəaliyyət göstərən Uğur Uşaq Futbol Məktəbinin təsisçisidir. Bəhruz Musayev, Mingəçevir.